Samez Gülseverler, bugünler biz Yeropus gülünden danışacağız. Birçok izleyiciler sual verir ki, bəs kış aylarında hansı güllerden istifadə etmiyorlar ki, onlar çiçekli olsunlar, solğun olmasınlar. Bu danışacağımız Yeropus bitkisi en ideal nümunədir. Payız aylarından başlayarak bütün kışı gül üzerinde dolu olur. Möhtəşəm, yəni dayanmadan gül açır. Bu bir çoxlarının qışda elde etmək istediği güllərdən biridir. Buyurun, izleyin. Bu bitki hakkında size məlumat vereceğim. Bu güzel Yeropus bitkisi həmişə yaşıl, sarı ramaşka şeklinde gülləri olan güzel bir bitkidir. Bitki bütün fəsillərdə demək olar ki, çiçəkləyir və kolu həmişə yaşıldır. Bütün torpaq növlərində yaxşı inkişaf edə bilir. Buna səbəb onun güclü kök sistemidir. Ən kasıb torpaq növlərində belə özünü normal hiss edir. Bu səbəbdən parklarda, bağlarda, xiyabanlarda geniş əkilməkdədir. Suya tələbatı çox olmadığı üçün isti quraqlı ərazilərdə də becərmək mümkündür. Bu gördüyünüz bitkinin 2 yaşı var. 2-3 il ərzində nəhəng ölçüyə çata bilir bu bitki. Demək olar ki, 1,5 metr diametrində böyük bir kol olur. Bəzi gülçülər onu biçməklə müxtəlif forma verirlər və ya onu optimal ölçüdə saxlamaq olar, yəni çox böyüməsin. Və gördüyünüz kimi bu kol bir neçə dəfə biçilib və budaqlanma sayı bu səbəbdən artır. Çoxlu budaq, çoxlu gül deməkdir, daha dayanıqlı kol deməkdir. O səbəbdən güllərinizi, yəni əlbəttə məlum hesab etdiyiniz gülləri biçməkdən çəkinməyin. Bitkinin kök sistemi də böyüyür və budaqlanması da daha gözəl olur. Və əlbəttə ki, bu cür gözəl, yəni qış aylarında belə gürgül açan kollardan biri, yəni tək-tək sayılan kollardan biri Yeropus gülüdür. Əlbəttə ki, biz bitkini həmişə seçəndə onun temperatura dözümlüyündən soruşuruq. Bu bitki həm günəşin qızmar yayda, günəşin istisini dözə bilir, həm qışda soyuğa, qara dözə bilən bitkidir. Bu səbəbdən məncə hər bir bağda görüləsi güllərdən biridir bu. Həmçinin sizə bu gülləri necə yetişdirirəm, necə yetişdirmək olar, artırmaq olar, onu da göstərəcəyəm. Gördüyünüz bu dipçəkdə olan güllər demək olar ki, 3 ayda əkilib ştil formasında və bu formaya düşüblər, böyüyüblər. Məsəl üçün ştili biz bu kasetdə gördüyünüz kasetdə də əkibləri, ştilləri bunlar 2-3 ay köklənməyə vaxtı gedir. Və yaxud sizə göstərim, bu cür yeni budaqla, qırmaqla gördüyünüz bu balaca dipçəklərdə, bunlar torf içərisində torfdir, mümbit substrat sayılır və əlbəttə ki, karnavindən istifadə edirik köklənmək üçün. Burada karnavin su halında nəm etməklə bunları saxlaya bilərsiniz karnavində bir müddət, sonra əkə bilərsiniz, yaxşı köklənsin deyə. Baxın, bu formada əkirik. Bu formada əkirik. İndi bunlar hal-hazırda panikdə olduğu üçün biz bunların üstünü örtmürük, yəni nəmişliyi artmaz. Əgər sizdə panik yoxdursa, istixana yoxdursa, o zaman siz bunları üstünü örtməlisiniz, plastik butulka ilə və s. Gördüyünüz bu ştillər hazır olduqdan sonra
belə dipçəklərə əkilməklə hazır gül kolları almış olur. Həvəsiniz varsa, özünüz üçün bağınızda olan bu bitkini bu formada artıra bilərsiniz. Ümid edirəm, videom maraqlı olduysa, bəyənməyi unutmayın. Dostlarınızla paylaşın, onlar da xəbərdar olsun. Hələlik, sağ olun.